Avropa Şurası Parlament Assambleyası yanvarın 22-sində Alman Frankşvabenin təqdim etdiyi və sadəcə olaraq Avropa və Fransadakı güclü erməni icmasının ritorikasını çatdıran vəsaitlərlə Azərbaycanın səlahiyyətlərinə etiraz edib. Bunu Fransa müsəlmanları jurnalının baş redaktoru Jan Michel Brun Realə eksklüziv müsahibəsində bildirib. Ekspertin sözlərinə əsasən bu bəyanatlar 30 illik işğala baxmayaraq Azərbaycanı aqressor ölkəyə çevirməklə reallığı tərsə çevirməyə meyllidir. Brun bu münasibətin səbəbini bucır izah edir bu gisməndə bilərəkdən Ermənistanın tərəfini tutan Fransa'nın Avropadakı təsiri ilə izah olunur. Niyə? Təbii ki, dediyim kimi bir çox güclü fransız erməni diasporunu da nəzərdən qaçırmamalıyıq. Bu lobbi öz adamlarını fransız yumşaq güc aktyorlarının, siyasi partiyalarının, bələdiyyələrin, rəsmi medianın idarəçiliyinə gətirib amma ən əsası Fransanın daxili siyasəti nəzərə alınmalıdır. Fransa hökuməti, xüsusilə də daxili işlər naziri Gerald Darman'ın təsiri ilə diqqəti Fransanın sarsıdığı real sosial problemlərdən yayınmağı seçir. Məsələn, sarı gödəkçələr, fermerlərin indiki qəzəbi, ictimai xidmətlərin pisləşməsi, xəstəxana problemi Tibbi xidmətlərin əlçatmaz olduğu bölgələr, təhsilin çöküşü, əhalinin yoxsullaşması, orta təbəqəyə vergi təzyiqi və s. Ona görə də fransızların diqqətini xəyali düşmənə, mühacirətə və müsəlmanlara yönəltmək üçün onları bu problemlərdən yayındırmağa çalışırlar. Bella l'icle müəyyən siyasətçilər və ictimai rəy mediyası sıfırdan güya sivilizasiyalar arası münaqişənin hekayəsini yaradırlar ki, bu da onların fikrincə beynaxaq müstəvidə Xristiyan adlanan ölkələrlə müsəlman ölkələrinin qarşıdurmasında da özünü göstərir. Azərbaycanın təhlükəsiz ölkə olması da heç nəyi dəyişmir. Yəni qeyd etdiyim kimi, İslamofobiya beynaxaq hüquq normalarına əməl etməmək, daimi yalanların hökm sürdüyü bu mühitdə bu qurumun artıq heç bir tə səri yoxdur. Xatırladaq ki, Avropa Şurası Parlament Assambleyasının deputatları çərşənbə günə keçirdiyi müzakirədə Azərbaycanın qurumdakı nümayəndə heyətinin etimadnaməsini təsdiq etməyib, həmçinin səsvermə hüququmuzı bir il müddətində məhdudlaşdırıb. Buna səbəb kimi Assambleya rəsmi Bakının öz üzərinə götürdüyü əsas öhdəlikləri yerinə yetirmədiyini göstərib. Buna cavab olaraq Azərbaycan nümayəndə heyəti Avropa Şurası Parlament Assambleyası ilə əməkdaşlığı və təşkilatda iştirakını qeyri-müəyyən müddətə dayandırıb.